Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Əgər hansısa imam öz ölkəsinin dini qurumunun fətvasını yerinə yetirmirsə, düz edir, ona sual vermək lazımdır ki, görək o kimin fətvasını yerinə yetirir. Bu sözləri Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı bu il Ramazan bayramı ərəfəsində bayram namazının qılınması ilə bağlı yaşanmış anlaşılmazlığa münasibət bildirərkən deyib. Ramazan bayramı ilə əlaqədar müsəlman dövlətlərindən bəzisi 5 gün, bəzisi 7 gün tətil edir. İmamlar Qafqaz Müsəlmanları İdarəsinin fətvasına qarşı çıxırsa, kimin dediyin edir? Ölkədə Ramazan və Qurban bayramı Novruz bayramı ilə müqayisədə daha az, yəni 2 gün olur. Bu o demək deyil ki, məsciddə keçiriləcək tədbir başqa günlərə əhatə etməlidir. Bu ölkənin dini qurumunun çıxardığı fətvanı əsas götürməliyik deyə Qurbanlı vurğuluyub. Onun sözlərinə görə, belə hallarda imamlara sual verilməlidir. Öz mənsub olduğu, şəriətlə bağlı əlaqələri olduğu Şeyxülislamın fətvasını yerinə yetirmirsə, kimin fətvasını yerinə yetirir? Dini qurumlarla iş üzrə dövlət komitəsi Qafqaz Müsəlmanları İdarəsinin fətvasına müdaxilə etmir. Qərardan dolayı məscidlərdə proseslərin gedişatına nəzarət edir. O, həmçinin vurğuluyub ki, İslam dünyası bütövdür və dünya əhalisinin 25%-ni təşkil edir. Biz dünyəvi dövlətin və İslam dünyasının bir parçasıyıq. İslam dünyasına aid olan qaydalar, ənənələr xalqımıza da aiddir. Xalqımızın 96%-i müsəlmandır. Ölkədə 37 qeyri-müsəlman dini icma fəaliyyət göstərir deyə o vurğuluyub. Fövqəladə Hallar Nazirliyi Bakıda binada baş verən partlayışla bağlı məlumat yayıb. Belə ki, Nazirliyin 112 qaynar telefon xəttinə Bakı şəhəri Sabunçu rayonu Bakıxanov qəsəbəsi Anaşkin küçəsində yerləşən yataxana binasında partlayış baş verməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal əraziyə Nazirliyin xüsusi riskli xilasetmə və dövlət yanğından mühafizə xidmətinin qüvvələri cəlb edilib. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən, iki mərtəbəli yataxana binasının birinci mərtəbəsində ilkin ehtimala görə məişət qazının sızması nəticəsində yanğınla müşayiət olunmayan partlayışın baş verdiyi və dağıntı yarandığı müəyyən edilib. Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən dağıntı altından bir nəfər Nəfərin cəsədi çıxarılıb, hadisə nəticəsində 2 nəfər xəsarət alıb. Həmçinin hadisə yerində zəruri təhlükəsizlik tədbirləri görülüb. Hadisə ilə əlaqədar aidiyyatı qurumlar tərəfindən araşdırma aparılır. Milli Məclisin bir qrup deputatı prezident və parlament seçkilərini müşahidə etmək üçün mayın 11-də Türkiyə Respublikasının Ankara və İstanbul şəhərlərinə səfər edəcəklər. Bu barədə Milli Məclisin Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsindən məlumat verilib. Səfər çərçivəsində Milli Məclisin komitə sədri, Azərbaycan-Türkiyə parlamentlərarası əlaqələr üzrə işçi qrupunun rəhbəri Əhliman Əmraslanov, deputatlar Ağalar Vəliyev və Anar Məmmədov Türk Parlament Assambleyası, deputat Azay Quliyev ATƏT-in Parlament Assambleyası, deputatlar Rafael Hüseynov və Kemal Cəfərov aşpa xətti ilə Türkiyədə mayın 14-də keçiriləcək prezident və parlament seçkilərinə hazırlıqla tanış olacaq və seçki günü məntəqələrdə prosesin gedişini, vətəndaşların fəallığını izləyəcəklər. Məşhur müğənni Alla Pugaçovanın 2 milyon rubl dəyərində olan saatı itib. Belə ki, müğənni 2 milyon rubl dəyərində olan Hublot saatının itməsi ilə bağlı Daxili İşlər Nazirliyinin Kuntevski şöbəsinə şikayət edib. Bununla bağlı kütləvi informasiya vasitələrində məlumat yayılıb. Bu saatı mənə ad günümdə Faktor A-nın məzunları hədiyə etmişdilər. Dünən Valentin Yudaşkinin Troyekrovskidə keçirilən dəfin mərasimi zamanı onları gördüm. Həmin gün demək olar ki, heç kimlə əlaqəm olmayıb. Mənə 2-3 nəfər yaxınlaşmışdı. O cümlədən Dmitri Peskov. O, saatın itdiyindən xəbəri olmadığını və heç nə bilmədiyini deyir, deyə müğənni vurğuluyor. Bakı şəhəri 20-ci sahə kimi tanınan ərazidə çirkab suları yolun ortasına axaraq
ərazidə kəskin və xoşa gəlməz üfunət qoxusu yayır və bu isə sakinlərin haqlı narazılığına səbəb olur. Çox təəssüf ki, aidiyyatı qurumlar tərəfindən məsələ ilə bağlı hələ ki heç bir tədbir görülməyib. Həmin görüntüləri təqdim edirik. 20-ci sahənin qabağı deyilən ərazidir bura. Gördüyünüz kimi burada kanalizasiya xəttində ciddi problem yarandığından çirkab suları tamamilə küçəni basır. Görürsünüzmü? Necə? Həm buradan qaynayır su, həm bu bir tərəfdən qaynayaraqdan atıb gedir su. Bütün küçə boyu eyni bir vəziyyətdir. Çirkab suları hal-hazırda küçüyə axmaqda davam edir. Və bununla bağlı hələ yaxınlaşıb bu problemi aradan qaldırmaq üçün heç kəs hələ yaxınlaşmayıbdır. Bütün buraların hamısı bu formada sirkap suları ilə dolubdur hal-hazırda. Bütün küçədə axır. İmişlidə sahilsiz itlər xırdabuynuzlu heyvanları parçalayıb. Reporta istinadla xəbər veririk ki, hadisə rayonun Yalavaz kəndində yaşayan Elgün Əliyevə məxsus təsərrüfatda qeydə alınıb. Belə ki, kənd ərazisində sürü halında dolaşan sahilsiz itlər qoyun sürüsünə hücum edib. Nəticədə itlər 11 baş xırdabuynuzlu heyvanı parçalayıb. 15 baş qoyun quzu isə yaralanıb. Məlumata görə təsərrüfat sahibinə xeyli ziyan dəyib. Sakin bildirib ki, kənd sakinləri dəfələrlə belə hallarla üzləşir. O deyib ki, sürü halında gəzən 30-dan çox itlər heyvanlara qənim kəsilib. Sahibsiz itlərlə bağlı tədbir görülmədiyinə görə problem daha da böyüyür. Əgər tədbir görülməsə, növbəti qurbanlar uşaqlar olacaq. Qeyd edək ki, kənd sakinləri son 2 ildir bir neçə dəfə belə hallarla üzləşib. Türkiyədə yeni konstitusiya qəbul olunacaq. Bu barədə Prezident Rəcəb Tayyip Erdoğan məlumat verib. O deyib ki, Türkiyəni milli iradə ilə hazırlanmış yeni konstitusiya qovuşdurmaq istəyir. Prezident bildirib ki, seçkilərdən sonra bu məsələ Türkiyə Böyük Millət Məclisində müzakirəyə çıxarılacaq. Türkiyənin yaradılmasının 100-cü il dönümündə ən önəmli hədəflərindən biri bu olacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir. Bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 9-14, gündüz 15-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunundan 765 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında havanın bəzi yerlərdə arabir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli, intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə sulu qar yağacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 9-14, gündüz 18-23 dərəcə isti. Dağlarda gecə 0-4, gündüz 4-8 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.